25 saylı Nizami ikinci seçki dairəsindən deputatlığa namizəd İlkin Rüstəmzadə dairə seçki komissiyası tərəfindən namizədliyinin təsdiq edilməsindən imtina edilməsi ilə bağlı Mərkəz Seçki Komissiyasına müraciətində verilən rədd cavabından məhkəməyə müraciət edib. Bakı Apellyasiya Məhkəməsi siyasi fəalın şikayətini təmin etməyib. Dedilər, ümumiyyətlə Avropa Məhkəməsinin sənlə bağlı qərarının heç bir dəxlisi yoxdur. Sənlə bağlı məhkumluq var. Mən əsaslandırmağa çalışdım, amma baxmadılar. Bunlar nə ilə əsaslandırdılar? Bunlar ümumiyyətlə, yəni sadəcə kağız üzərində yazılan, yeni heç nə demədilər. Bunlar Daxili İşlər Nazirinə sorğu göndəriblər, MSK. Və Daxili İşlər Nazirliyi həmin sorğuya cavab olaraq bildirib ki, üzərində məhkumluq var, ona görə də namizədliyi verə bilməz. Amma burada çox maraqlı bir detal var. Mən bildirdim ki, mənim üzərimdə məhkumluq 2014-cü ilin dekabr ayının 7-sində üzərimdəki hökm qanuni qüvvəyə minəndən sonra ancaq məhkumluq yaranma ehtimalı ola bilər, yarana bilər və bundan sonra ancaq Daxili İşlər Nazirliyinə göndərilə bilər o məlumatlar. Dedim, amma mənlə bağlı prezidentin sərəncamı var. O sərəncamda ümumiyyətlə qeyd olunmayıb ki, mənim üzərimdə olan məhkumluq götürülüb, yoxsa götürülməyib. Bundan başqa, mən barəmdəki Avropa İnsan Haqları Məhkəməsinin qərarını, bizim üzrə başqa qərarları və həmin qərarlarda Avropa Məhkəməsinin gəldiyi nəticələri və həmin işin artıq işlərin Azərbaycan tərəfindən tanındığını bildirdim. Onlar da dedilər ki, yox, biz burada bu hüquqi mübahisələndirməni açmırıq. Bizim burada yığışmağımızın səbəbi belə deyək, yalnız siz məhkumluq məsələnizdir və salam. Biz də qorşun düşünürük ki, MSK düzgün qərar verib. Məhkumluğun götürülüb-götürməmə məsələsi bizim səlahiyyətimizdə deyil. İndi mən bununla bağlı da yəqin ki, müqatımları davam etdirəcəm. Xatırladaq ki, Mərkəz Seçki Komissiyasının ekspert qrupunun üzvü İlkin Şahbazov yanvarın 7-ci keçirilən iclasda qeyd edib ki, İlkin Rüstəmzadə namizədinin təsdiq edilməməsi ilə bağlı MSK-ya müraciət edib. İddiası hesab edir ki, onun barəsində Avropa İnsan Haqları Məhkəməsinin qərarı var. Ona görə də namizədliyi təsdiq edilməlidir. Ancaq Dairə Seçki Komissiyası imtinaya səbəb kimi İlkin Rüstəmzadənin ödənilməmiş məhkumluğunun olduğunu vurğulayıb. Buna görə də namizədliyin təsdiq edilməsindən imtina edilib. Mərkəz Seçki Komissiyası olaraq hesab edir ki, Dairə Seçki Komissiyasının qərarı dəyişdirilmədən qüvvədə saxlanılmalıdır və şikayət əsassız hesab edilməlidir deyə bildirilib.